Çok sağ olun, teşekkür ederim. Olur ya, yakında gelsin. Elbette. İkimiz de. Elbette. İkimiz de çekecek. 50'lik yubileyimden benim için ev hediyesi. Çok sağ olun. Tebrik ederim. Çok sağ olun. Yine 30 münasebet. yıllık da evlilik hayatımızın bir tamam. En güzel Tebrik hediye. ederim. En güzel. Çok sağ olun. Ona bir kəlmə söz deyim. Əlbəttə. Cənab Prezident, o 24 dekabr 2012-ci ildə Laçına Ağzəbədə rayon Taxta Körpü Bəli. 552 sayılı qəsəbənin açılışına gələndə siz demişdiniz ki, mən də onda xidmət edirdim. Siz demişdiniz ki, inşallah bundan torpaqlarımız azad olacaq. Bundan da yaxşı evlər tikib sizə haçaları mən təqdim edəndə siz mənə deyəsiniz ki, Cənab Prezident, bizim şəhərimizə, bizim kəndimizə xoş gəlmisiniz. Sağ olun, sağ olun. O vaxt 50 illiyimi Bəli, bəli, 50'lik, qeyd bəli. etdim. Orada bizdə keçir, düzdür. 60 illiyimi Şuşada qeyd etdim, Cidir düzündə. Sizin sözlərinizə deyirəm. 44 günlük müharibədə hamımız bilirik da. Bizə mən orada fraqment demək istəyirəm. O Almaniyanın jurnalisti Cənab Prezidentdən müsahibə götürəndə dedi ki, Qarabağ torpağı sizin üçün niyə əzizdir? Cənab Prezident dedi, bilirsiniz da Avropanı Almaniya kimi nəhəng dövlətin jurnalistinə Cənab Prezident ani momentdə dedi ki, Bavariya sizin üçün nə qədər əzizdir, Qarabağ torpağı bizim üçün o qədər əzizdir. Sağ olun, Bir şey de demiştim, yadınızdadır sağ. Deyirlər ki, qondarma Dağlı Qarabağa, nə bilim, Arsağa müstəqillik verilməlidir. Öyle bunu Fransa'dan deyirlər. Dedim ki, mən razıyam bir şərtlə ki, onlara Marsel'də müstəqillik versinlər. Mən də oranı tanıyım.